Əziz Azərbaycan Türk milləti və dəyərli Araznews müxatəbləri, başqa bir analiz proqramı ilə xidmətinizdəyəm. Bu analiz proqramında geçən gün elan oldu ki, İran, Rusiya və Türkiyənin Suriyə məsələsi üzərinə Təbrizdə oturumları olacaq və Suriyə məsələsi Təbrizdə danışılacaq. Necə deyərlər, bu mediada çox böyük səs oyandırdı, özəlliklə Təbrizdə olması, Güney Azərbaycan mediasında və necə deyərlər, xalqımızın arasında böyük bir maraqla qarşılandı. Amma dünən itibarilə dedilər ki, bu məaləsəf Təbrizdə olması iptal olubdu və Tehrana artıq alınıbdı bu oturum. Biz bu oturumla bağlı, bu üçlü oturumun Təbrizdə olması ilə bağlı və özəlliklə də Sayın Rəcəb Tayyip Erdoğanın, Türkiyə Cumhuriyyətinin Cumhurbaşqanı Sayın Rəcəb Tayyip Erdoğanın Təbrizə gəlməsi ilə bağlı niyə İran dövləti bu oturumu Təbrizə saldı, sonra da niyə bunu apar topar tələsi zərif gəldi Ankaraya və bunu Təbriz iptal eləyib Tehrana müntəqil elədilər. O haqda xidmətinizə istəyirəm ki, bu analiz proqramında söhbət eləyəm. Birincisi, Sayın Rəcəb Tayyip Erdoğanın özəlliklə Təbrizə gəlməsi çox böyük bir həssasiyyət oyandırdı. Millətimizin yanında çox böyük bir maraq oyandırdı. Çünki sonuç itibarilə bizim bugün Güney Azərbaycanda Azərbaycan Milli Hərəkətinin ən təməl söyləmlərindən, ən təməl qoftumanlarından birisi türklük məsələsi, türk milliyyəti məsələsi, türk dili və türk dünyası məsələsi də hətta, türklərin birliyi məsələsidir. Təbiətən, bu açıdan baxdığımız zaman Türkiyə Cumhuriyyətinin Cumhurbaşqanının Təbrizə gəlməsi, özəlliklə də əlbəttə ki, geçən illər içərisində Sayın Abdullah Gül gəlmişdi, amma Rəcəb Tayyip Erdoğanın ilk dəfə Təbrizə gəlməsi çox mənalı idi və bunun üçün də Güney Azərbaycan mediasında böyük bir kampaniya başlandı ki, gedib Sayın Rəcəb Tayyip Erdoğanı qarşılama və onu ona xoş gəldin təcəmmü anlamında bir toplantı və təcəmmü çağrıları yapıldı. Güney Azərbaycan mediasında bu çox yayğın bir şəkildə, geniş bir şəkildə yayıldı və çox da maraq gördü. Təbiətən burada məsələ sadəcə Sayın Rəcəb Tayyip Erdoğanın və ya ondan daha öncə, belə deyək, Türkiyə Cumhuriyyəti dövlətinin, Cumhurbaşqanının orada xoş gəldini və qarşılanmasından daha ziyadə millətimizin orada öz tələblərini, sözlərini, sloganlarını, milli sloganlarını səsləndirməsi idi ki, bu da yenə başlıca bir nədən idi. Bir kərə belə deyək, niyə Türkiyə Cumhuriyyəti Devlətinin Cumhurbaşqanı orada qarşılanmalıdır? Çünki bu bizim bayaq dediyim kimi davamızın təməli ilə ilgili bir şeydir. Bizim əsas qoftumanımız, söyləmimiz və İran dövlətinin, farsçıların, fars faşistlərinin bu məsələ üzərindən bizi əzməyə çalışmağı idi. Türkiyə Cumhuriyyətinin dövlətinin başçısının orada tantanalı bir şəkildə, əzəmətli bir şəkildə qarşılanması dünyaya çox böyük bir mesaj olacaqdı ki, Güney Azərbaycan türkləri artıq türklük məsələsi nədir ki, önəm verirlər və əsas baxışları, əsas diqqətləri, əsas necə deyərlər, əylimləri türklük məsələsi üzərinə və təbii ki, Azərbaycan məsələsi üzərinədir. Yəni, vətən və millət məsələsidir ki və kimlik məsələsidir ki, Güney Azərbaycanda artıq belirləyici bir faktordur. Bu qədər geçən dey olaylarında olsun və ya son olaylarda olsun farslar İranın opozisyonunu, opozisyonu, şahçılar, mücahidlər bu qədər çağrı verdilər. Əmələn Azərbaycandan çox bir cavab almadılar. Heç bir cavab vermədi Azərbaycan onlara. Amma bu dəfə Türkiyə Cumhuriyyəti Dövlətinin başçısının qarşısına müəzzəm bir çıxışından çıxıldığı zaman
bütün dünya və bunu diqqətə alaraq ki, bütün dünyanın eyni zamanda diqqəti toplantıda olacaqdı. Rusiyanın, Türkiyənin, İranın bütün mediyaları orada olacaqdı və Təbrizdən dünyaya çox bir net mesaj müxabir olacaqdı. Təbriz və Güney Azərbaycan türkləri artıq Tehrana deyil, Azərbaycana və türklük məsələsinə, Azərbaycan milli məsələsinə odaqlanıblar, təmərküz eləyiblər. Tehrandan və istər dövlət tərəfindən, istər opozisyon tərəfindən hər nə qədər bunlara mesaj gəlir gəlsin, peyam gəlir gəlsin, siqnal gəlir gəlsin, bunlar əmələn cavab vermirlər. Amma bir dənə Türk dövlətinin başqanı gəldiyi zaman Təbrizə bu qədər böyük bir həyəcan yaradır. Və ayrıca Rəcəb Tayyip Erdoğan, Sayın Rəcəb Tayyip Erdoğan cənablarının da qarşılanması da ayrıca məncə bir mənalı idi. Çünki bu bir faktdır ki, Sayın Rəcəb Tayyip Erdoğan bir dünya dövlət adamıdır. Yəni, dünya düzeyində bir dövlət adamıdır. Türkiyəni öz iqtidarı dönəmində ciddi bir yüksəlişə geçirmiş, siyasi, kültürel, ekonomik, hər anlamda, əskəri anlamda Türkiyəni bir bölgəsəl güc və hətta dünya gücü halinə gətirmiş bir dövlət adamıdır və Türkiyə ilə bərabər türklüyü və türk adını da dünyada yüksəlişə keçirtmiş və dünyada bəlli başlı bir millət halinə gətirmiş bir dövlət adamıdır. Təbii ki, bunun birinci burada müntəfə olan millət Türkiyə türkləridirlər, Anadolu türkləridirlər, amma sonuç itibarilə biz də türk olaraq, Azərbaycan türkləri olaraq, Azərbaycan türk milləti olaraq bununla öz mənəvi payımızı, təkidlə deyirəm, mənəvi payımızı əlbəttə ki, alırıq. Qaldı getdi ki, Sayın Rəcəb Tayyip Erdoğan gerçəkdən də bir Azərbaycan dostu və Azərbaycan sevən bir dövlət adamıdır. Son illərdə Sayın Rəcəb Tayyip Erdoğanın Azərbaycanla bağlı söyləmləri, Quzey Azərbaycandakı dövlətimizlə və oranın Cumhurbaşqanı ilə nə qədər yaxın bir münasibəti olduğu, təbii ki, burada biz dövlət başqanlarının fərdi və bireysəl məsələlərinin ötəsində iki dövlətin yaxınlaşması və münasibətlərini burada diqqətə alırıq və almalıyıq. Yəni, Azərbaycan və Türkiyə dövlətlərinin son zamanlarda nə qədər yaxın münasibət qurduqları və həqiqətən də iki dövlət, bir millət anlayışı üzərindən hərəkət etmələri və bunda da Sayın Rəcəb Tayyip Erdoğanın kişisəl qatqısı danılmazdır. Elə Türkiyədə belə bir, necə deyərlər, təamül var, belə bir qayda var ki, Cumhurbaşqanı ilk seçildiyi zaman ilk dəfə Qıbrıs'a ziyarətə gedər, sonra Quzey Azərbaycana ziyarətə gedər. Bu, o dövlət başqanının bu iki ölkəyə verdiyi önəmi əslində sərgiləyir ki, Qıbrıs və Azərbaycan Türkiyə üçün çox önəmli iki ölkədirlər. Fəqət, Rəcəb Tayyip Erdoğan son seçildiyi zaman öncə Azərbaycana getdi, ondan sonra Qıbrıs'a getdi. Yəni, hətta Azərbaycanı Qıbrıs'dan bir mərhələ qabağa gətirərək, yəni, Türkiyənin əslində Azərbaycana nə qədər böyük bir önəm verdiyini və şəxsinin Azərbaycana nə qədər böyük bir önəm verdiyini açıqca burada ifadə etmiş oldu və elə orada medianın qarşısında danışıqları, məclisdə danışıqları və ya Sayın İlham Əliyevlə bərabər bireysəl, kişisəl danışıqları əsnasında, mediyaya çıxan danışıqlarında yəni hər cümlənin başında Azərbaycan-Türkiyə dostluğuna təkid eləyib Qarabağ məsələsində Türkiyə dövlətinin hər zaman Azərbaycanın arxasında olduğunu və olacağını özəlliklə bəlirtib və buna təkid eləyib və bu məncə çox doğaldır ki, biz də Azərbaycan türk millətinin bir parçası olaraq vəl o Quzey Azərbaycana dostluğunu və necə deyərlər, müsbət nəzərini bu qədər açıq ifadə eləyən və bu qədər Azərbaycan dostu və Azərbaycan yanlısı politikalar izləyən bir cumhurbaşqanını Təbrizdə qarşılamamız və onu hissi bir şəkildə qarşısına çıxmamız çox doğal idi və çox da gərəkli idi həm Türkiyəyə və Türkiyə Cumhuriyyəti dövlətinə və millətinə göndərilən bir mesaj olacaqdı, həm dünyaya göndərilən bir mesaj olacaqdı. Fəqət burada bu
oturumun niyə Təbrizdə olduğu, Təbrizə saldıqlarını və niyə iptal etdikləri məsələsini geçmədən öncə bir məsələyə işarə eləmək istəyirəm. O da budur ki, bəziləri deyirlər ki, niyə Azərbaycan türkləri gedib Rəcəb Tayyib Erdoğanın qarşısına çıxmalıdırlar, onu niyə təşviq eləməlidirlər? Bilməm, Rəcəb Tayyib Erdoğanın indi İran dövləti ilə yaxın münasibətləri var. Bilməm, Rəcəb Tayyib Erdoğan Amerikanın yanında durmur, İranın yanında durur. Yəni, bu insanlar, bu əzizlərimiz özləri də əslində bilirlər ki, məntiqləri nə qədər tutarsızdır və nə qədər burada, necə deyərlər, amiyana ifadəsi ilə desək, düdəyə gen tərəfindən çalırlar. Bunu özləri də yaxşı bilirlər, söhbətlərində də bunu işarə edirlər. Amma genə də indi bəlli hesablardan dolayı düdəyə gen tərəfindən çalmağı bu əzizlərimiz tərcih edirlər. Amma burada bu məsələyə bir açıqlıq gətirmək və buna bir təkid eləmək lazımdır. Doğrudur, bugün Türkiyə Cumhuriyyəti Devləti İran İslam Cumhuriyyətinin yanında onu bir özünə şərik kimi dünyada ifadə edir, deyir ki, mən İran İslam Cumhuriyyətinin bu dəqiqə şəriyiyim. Bunun üçün də çox haqlı nədənləri var. Və bunu da çıxırlar elə Türkiyənin analistləri deyirlər, açıqca bəyan edirlər. Birincisi, Türkiyənin enerji güvənliyi məsələsidir. Türkiyə Amerikaya deyir ki, enerji güvənliyi məsələsi konusunda sənin mənə alternativin nədir? Bir kərə bunu bilmək lazımdır. Enerji güvənliyi, yəni bunun nəfti, qazı, doğal qazı, qazı təbiisi elə bir şey deyər ki, elə sən 10 gün içərisində durasan elə baqqaldan qatıq almaq kimi gedib o baqqaldan almayın, bu baqqaldan. Xeyr, o cür deyil. Bunun çox əzim yatırımlara ehtiyacı var. Zaman aparan bir şeydir. Uzun süre içərisində ancaq sən enerji qaynaqların, enerji güvənliyi məsələn bir məsirdən ayrı bir məsirə müntəqil eləyə bilərsən, bu heç də belə rahat bir şey deyil. Birincisi, Türkiyənin enerji güvənliyi məsələsidir ki, ancaq bu zamanla Türkiyə indi uzun illərdir, 50 ildir ki, bunu İran üzərinə qurub, indi ancaq zamanla bunu İran üzərindən qaldırıb Rusiyaya, Quzey Azərbaycana, Ərağa, başqa yerlərə müntəqil eləyə bilər. Bu elə 2 gündə, 5 gündə olacaq bir şey deyil. İkincisi, mültəcilər məsələsidir. Yəni, bugün Avropa əgər İran dövlətinin yanında durur Amerikaya qarşı. Bunların təbii ki, bir iqtisadi maraqları da var. Amma əsas məsələ burada mültəci məsələsidir. Pənahəndələr, pənahçılar məsələsidir. Suriyə, Ərəq örnəyində Avropa açıqcası ciddi bir panikə düşdü və indi də hələ o pənahçılarla, pənahəndələrlə nəyinəyəcəklərini qalıblar. Türkiyənin özündə 6 milyona qədər Suriyəli gəldi. İndi bu Avropalılar və elə Türkiyə deyirlər ki, İranda bir ləhzə bir ciddi bir iqtidar boşluğu olsa, İrandan 10 milyona qədər pənahəndə Türkiyə üzərindən Avropaya gələ bilər. Biz bu qədər mültəcini nəyə biləcəyik? Buna bir fikir edilməlidir, ciddi bir fikir edilməlidir. Türkiyə deyir ki, Suriyədən 6 milyon pənahəndə gəldi, siz mənə bir qram vermədiniz, onları heç biriniz qəbul eləmədiniz. Bu qədər pənahəndənin bütün maddi, mənəvi, kültürel, toplumsal bütün həzinələri qaldı mənim üstümdə. Heç biriniz heç bir dəstək vermədiniz. Nə Avropa dəstək verdi, nə Amerika dəstək verdi. Ayrıca elə faktorlardan biri də Amerikanın və İsrailin bölgədə apardıqları siyasətlərdir. Türkiyədə Quzey Suriyə məsələsi açıqcası Türkiyəni çox nigaran eləyir. Heç bir garantisi yoxdur ki, sabah istəməyələr İranın içərisində də elə bir dənə uzun terror koridoru bu terror örgütləri ilə ortaya çıxardılar. Dolayısıyla bugün Türkiyə Cumhuriyyəti Devləti Azərbaycan dostu olmasına rəğmən, Azərbaycan türklərinin dostu olmasına rəğmən İran dövlətinin yıxılmasını vəhli əvvəldə öz çıxarlarına tərs görür. Bu da hər dövlətin ən doğal təbii həqqidir ki, öncə öz çıxarlarını qorumaq zorundadır. Qardaşının çıxarlarını qorumaqla bərabər öz çıxarlarını qorumaq zorundadır. Amma bunu da açıqca ifadə etmək lazımdır ki, yəni bu İran İslam Cumhuriyyətinin ayaqda qalması Türkiyə Cumhuriyyətinin A planıdır. Amma elə Türkiyənin analistləri və dövlət adamları və siyasətçiləri özləri çox yaxşı bilirlər ki, Türkiyənin A planı, hətta Rusiyanın da bu A planıdır, çox böyük ehtimal tutmayacaq. Çünki beynəlmiləli
faktorlar və İranın iç faktorları, İranın içindəki ciddi iqtisadi kriz, çox böyük narazıçılıq, başda iqtisadi narazıçılıq olmaq üzərə, enində sonunda bu İran İslam rejimini bir şəkildə sonunu gətirəcək və ona görə də Türkiyə Cumhuriyyəti Devlətinin də elə ona da plan proqramı var, B planı var ona da və elə onun üçündür ki, bir tərəfdən Amerikaya deyir ki, yox, mən enerji məsələsində İrandan iplərimi elə həmən iki günün içində qopardanmaram, amma geçən gün xəbər çıxdı ki, xam nəft alımlarında İrandan %40 azalmaya gedib Türkiyə Cumhuriyyəti Devləti. Doğal qaz alımlarında %15 azalmaya gedib Türkiyə. Yəni, son neçə ayın içərisində Türkiyənin İrandan xam nəft alımı %40 azalıb. Doğal qaz, qazı təbii alımı %15 azalıb. Bu da elə özü bir işarətdir ki, Türkiyə əslində bunu bilir ki, A planı tutmayacaq, işləməyəcək, böyük bir ehtimalla işləməyəcək. Ona görə də indidən B planının da hazırlıqlarını görür və B planının da nə olduğunu düşünürəm ki, siz də mənim qədər yaxşı bilirsiniz və zamanı gəlincə də bu B planının üzərində uzun-uzun danışıb tartışacağıq. Onun üçün bu bəhanələr ki, indi Türkiyə Güney Azərbaycana dəstək vermir, İrana dəstək verir, biz niyə onun yanında olmalıyıq? Türkiyə tarixində, müasir tarixdə hər zaman Azərbaycana dəstək verib. 1918-də Quzey Azərbaycanın tutulmasından, Quzey Azərbaycan Cumhuriyyətinin qurulmasından tutmuş, Urmiyədə salması da ciloluq məsələsindən tutmuş, Qarabağ məsələsindən tutmuş, elə bugün. Sadəcə iki dəfə Türkiyə Cumhuriyyəti Devləti, hala Cumhuriyyəti deməyək, Türkiyə Devləti məcburən Azərbaycanın yanını boş buraxmaq məcburiyyətində qalıbdı. Birincisi, Qurtuluş Savaşı əsnasında 1920-də Quzey Azərbaycanda qurulan Cumhuriyyətin yanını boş buraxmaq zorunda qalıb. Çünki zatən Anadoluda dövlət yıxılıb, hər şey çöküb, savaş var, aclıq var, ordu batıb. Özlərinin burada qurtuluş savaşları devam edir, 7 dövlətlə savaşırlar. Zatən bu burada özünü müdafiə eləyə biləcək durumda deyil. Necə Azərbaycanı müdafiə eləsin? Məcburən oradan dəstəyini çəkmək zorunda qalır ki, bolşeviklərdən də silah yardımı və dəstəyi alsın. Yəni bu tamamilə məcburiyyət üzərindən olur. Bir də 1945-də Güney Azərbaycanda Azərbaycan Demokrat Firqəsinin arxasında durmur. O zaman da bir Sovyet faktoru var, bir Stalin faktoru var. Stalin Türkiyədən Trabzona qədər torpaq istəyir. Deyir ki, oralar Ermənistan torpağıdırlar, Trabzona qədər verməlisiniz. Yəni, o zaman bir Bluçi şərq, Bluçi qərb, Stalin faktoru, Sovyetlərin Türkiyədən torpaq tələbləri faktoru var. Və onunla da istəməyərək və məcburən Güney Azərbaycanda oluşan milli dövlətin arxasında dura bilmir öz meylinə rəğmən. Onun xaricində biz müasir tarixdə nə zaman baxsaq, Türkiyə Cumhuriyyəti Devləti zaten təbii ki, öz çıxarlarını nəğz eləməmək surəti ilə heç bir dövlət öz çıxarını gəlib nəğz eləyib, gedib bir başqa toplumun, vələv qardaş toplumun çıxarını qorumaz. Bu çox təbiidir. Hər toplum, hər millət öncəliklə özü öz çıxarını qorumalıdır. Ondan sonra qardaşından intizarı olmalıdır. Biz də Güney Azərbaycan türkləri olaraq, Azərbaycan türkləri olaraq öncəliklə özümüz öz çıxarımızı qorumalıyıq. Özümüzdən bu cəmbəni, bu curbuzəni, bu başaratı, bu ürzəni göstərməliyik. Ondan sonra Quzey Azərbaycandan, Türkiyədən, digər türk məmləkətlərindən və ya digər ölkələrdən dəstək və yardım gözləməliyik. Yoxsa elə mən gedib evimdə yatsam, təbiətən heç kim mənə istəsə yardım eləyə, gənə də eləyə bilməz. Biz öz çıxarımızı, öz ibtikari əməlimizi, öz necə deyərlər, dəstələtimizi ortaya qoyacağıq, qoymalıyıq, qoymuşuq da bugünə qədər. Dolayısıyla da elə qardaş dövlətlərimizdən də gərəkdiyi zaman dəstəyimizi də alacağıq. İndi maddi olar, mənəvi olar, siyasi olar, logistiki olar, o tarix, onu tarix göstərəcək. Amma o adamlar ki, deyirlər, bizim Türkiyədən heç bir bəkləntimiz ola bilməz. Onlar özləri də bilirlər ki, düdəyə gen tərəfindən çalırlar. Elə özləri də tarixi ən az bizim qədər yaxşı bilirlər. Amma indi işlərinə gəlmir, hesabları ayrıdır, o ayrı məsələ. İran dövlətin niyə bu toplantını Təbrizə salmaq istədi? Bunun əslində çox önəmli bir nədəni var. O da budur ki, dövlətlər o məntəqələrdə, o bölgələrdə ki,
hakimiyyətlərini sual altında görürlər. Orada öz hakimiyyətlərini, iqtidarlarının tamamı kəmal olduğunu, kamil olduğunu göstərmək üçün bəzi bu tərz fəaliyyətlər, oturumlar, etkinliklər yaradaraq, ortaya çıxardaraq dünyaya bu mesajı vermək istəyirlər ki, mənim bu bölgədə hakimiyyətim tamdır. Buna bir dənə mən misal vururum. Ən bariz misalı Rusiyanın bu tərz oturumları Soçi şəhərinə salmasıdır və olimpik, qış olimpik oyunlarını yenə Soçi şəhərində tutmasıdır. Soçi şəhərində tutması niyə önəmlidir? Çünki Soçi Quzey Qafqazların ən böyük şəhərlərindən biridir ki, tarixən Ruslar orada çox ciddi bir qətlam ediblər. Bu gündə Çərkəzlər Soçini öz tarixi başkəntləri bilirlər. Elə bu oyunlar sırasında, oturumlar sırasında Türkiyədə, Avropada, bir çox Ukraynada Çərkəz kökənli insanlar Rusiyanın Soçi oturumlarına etiraz elədilər, indi də eləyirlər. Çünki Rusiya zamanında Soçidə 1 milyona yaxın müsəlman Çərkəz və digər yerəl xalqları öldürüb, bir çoxunu Türkiyəyə köçürdüb, digər məmləkətlərə köçürdüb. Və bu gündə Rusiya Quzey Qafqazda bölücülük məsələsi yaşayır. Çeçenlər, İnquşlar, bilməm, digərləri, yəni Rusiyanın, necə deyərlər, yumuşaq qarını, paşneyi aşili Quzey Qafqazdır. Rusiya bu oturumları, bu etkinlikləri Soçiyə salmaqla dünyaya bu mesajı verir ki, mənim Quzey Qafqazda hakimiyyətim tamdır, iqtidarım tamdır, tamamı kəmaldır. Mən burada tam hakimiyyətimi qurmuşam, burası mənə aiddir. Və elə həqiqətən baxdığımız zaman da görürük ki, elə oturumlar da olur, oyunlar da olur, olimpik də olur, çox ciddi bir şey də olmur. Çərkəzlər Türkiyədə, Ukraynada, Avropada, orada, burada biraz protesto yapırlar, sonra da bir şey olmur. Zaten orada bir Çərkəz qalmayıb, bir müsəlman qalmayıb Soçidə və Quzey o bölgədə. Rusiya dünyaya və türklərə və Çərkəzlərə, Quzey Qafqaz xalqlarına və digər müsəlman çevrədəki müsəlman xalqlara bu mesajı verir ki, mənim Quzey Qafqazda hakimiyyətim tamamı kəmaldır. Mənim burada iqtidardayam, iqtidarım tamdır. İran bu mesajı Güney Azərbaycan, bunun dünyada bir çox örnəkləri var da, indi mən keçmək istəmirəm. İran bu mesajı Güney Azərbaycanda və Təbrizdə Türkiyəyə və Rusiyaya və dünyaya vermək istədi. Ki, indi düzdür burada bu pan-türkistlərlə bir şeylər deyirlər, Azərbaycanda bir şeylər olur, burada millət deyir, mən türkəm, olaylar yaşanır, traktorun olayları, Babək qalası olayları, nə bilim, xiyabanı olaylar. Amma mənim burada iqtidarım tamdır, bura mənə aiddir, bura mənim öz, necə deyərlər, güvən alanımdır. O mesajı verməyə çalışırdı başda Türkiyəyə. Sonra Rusiyaya, Amerikaya, İsrailə, hər yerə, dünyaya ki, mənim Azərbaycanda iqtidarım tamdır. Amma İranın bu, necə deyərlər, şadlığı çox qısa sürdü, bu şənliyi qursağında qaldı, bu həvəsi qursağında qaldı və əslində bu vermək istədiyi bu mesaj tamamən öz əleyhinə tamam oldu. Azərbaycan Milli Hərəkətinin Sayın Rəcəb Tayyib Ərdoğanın qarşısına çıxma və istiqbal eləmə kampaniyası ilə bərabər ki, bu sosial mediada çox böyük bir dəstək gördü. Həqiqətən Telegramından tutmuş, Facebookundan tutmuş, Twitterindən tutmuş, sanal dünyada bir anda bu bomb kimin patladı. Bəlli bir mərkəzlər xaric ki, onların da bayaq dedim hesab kitabları ayrıdır. Yox, Ərdoğanı biz niyə görə təşviq eləyək? Yox, Türkiyə bizə nə verəcək? Nə mənə bu sözlərdən? O mərkəz xaric hər kəs bir ağızdan, bir anda dedilər ki, biz Təbrizdə gedib dünyaya bu mesajı verməliyik ki, Güney Azərbaycanın məsələsi artıq türklük məsələsidir. Və Türkiyənin Cumhurbaşqanı buraya gəlirsə, biz onu iqtidarla qarşısına çıxıb küçələrdə, sokaqlarda əzim bir göstəri ilə həm onu qarşılayarıq, həm ona, həm dünyaya bu mesajı verərik ki, həm Türkiyəyə, həm dünyaya ki, bizim məsələmiz türklük və Azərbaycan vətən millət məsələsidir. Tehran məsələsi deyil. Biz Tehranla siyasi, necə deyim, atifi, fikri, düşünsəl əlaqəmizi qoparmışıq. Biz Tehrana baxmırıq.
Biz Azərbaycana baxırıq, biz Azərbaycan mərkəzli baxırıq. Bu mesajı bütün dünyaya verəcəkdi və bir anda həqiqətən də İran dövlətində bu panik yarandı. Çünki farsların eyni zamanda sosial medialarına baxdığımız zaman, elə Facebookunda, Twitterində, nə bilim, saytlarında, orada burada danışdıqlarında, televizyonlarında baxdığımız zaman görürük ki, fars opozisyonunda necə bir panik çıxıb ortaya. Ey havar, Rəcəb Tayyip Erdoğan gəlir Təbrizə, pan-türkistlər çıxırlar onun qarşısına. Vəla bu pan-türkistlər azdırlar, amma əgər pan-türkistlər azdırlar, pan-türkistləri siz ədəd saymırsınız, Azərbaycan Milli Hərəkətini hesaba salmırsınız, bu panik nəyin panikidir? Ey İran opozisyonu, niyə bir anda əl-ayağız titrədi? Ey vay, da işi oraya yetirdilər ki, Cumhur İslamı Təbrizə verir Erdoğanı. Xeyr, Erdoğanı Təbriz məbriz verən yoxudur. Amma siz bunu bilirsiniz ki, Azərbaycan kitləsi, Güney Azərbaycandakı türk milləti artıq sizi dinləmir, öz milli mənfəətlərinin dalısıncadır və Rəcəb Tayyip Erdoğan Təbrizə gəlsəydi, bəlkə də orada milyonluq göstərilər, 100 minlik göstərilər olacaqdı. Bütün Azərbaycanın şəhərlərindən gələcəkdilər, orada türklük mesajı veriləcəkdi dünyada. Azərbaycan orada öz sloganını bağıracaqdı. Haray, haray, mən türkəm deyəcəkdi. Azərbaycan var olsun, istəməyən kör olsun, nə mutlu türkəm deyəcəkdi Azərbaycan. Və bu mesaj bütün dünyaya müxabir olacaqdı, çünki bütün dünya mətbuatı oradaydı. Və bəlkə də bunlar gördülər ki, elə bu dünya mediasının qarşısında istədikləri kimin Azərbaycan türklərini əzib, döyüb, sərkub eləyib, qabağını alamayacaqlar bu protestoların. Və həqiqətən həm İran opozisyonunda, həm İran devlətində çox ciddi bir panik çıxdı ortaya. Biz istədik dünyaya bir mesaj verək ki, Təbriz, Azərbaycan bizim kontrolumuzun altında. İndi tam tərsinə o mesajın bəl-əksi dünyaya müxabir olacaq. Bir anda Təbriz qarışa bilər. Böyük olaylar yaşana bilər, o atılan sloganlar, o yığışan millət tamamən, yəni İran İslam rejimini tam bir rəzalətin içində soxacaqdı bu məsələ. Bir halda ki, Xamineyə, Ruhaniyə öz adamlarından 300 nəfər, 500 nəfər zorla yığırlar ora, gedənlər də gedirlər, traktor, traktor deyirlər, öz adamları gedirlər orada traktoru təşviq edirlər stadionda, Ruhani gələndə, Xamineyə gələndə. O qədər böyük bir nüfus toplansaydı Rəcəb Tayyip Erdoğanın və Türkiyə Cumhurbaşqanının oraya getməsinə, bu Cumhur İslamı üçün çox böyük bir ayıb olacaqdı. Dolayısıyla durdular, nə inədilər? Ay Zərif durdu qaça-qaça, tələm-tələsi Tehrandan həvil gəldi AK Partinin mərkəzinə, amandır, biz bu oturumu Təbrizdə eləməyək, Tehranda eləyək. Xob, təbiətən, vəxti mizban deyə Təbrizdə olmasın, Tehranda olsun, qonağın da yox deyəcək bir hali yoxdur. Biləxərə indi Türkiyə, Rusiyada, əgər İran deyirsə ki, mizban olaraq mən Tehranda oturum qurmaq istəyirəm, bərnaməmi dəyişdirirəm. Yəni, bunlar da qonaqda hən deyəcək, qonağın ayrı bir biləcək bir sözü yoxdur. Amma bu, elə bu hərəkət özü Zərifin apar-topar Ankara'ya gəlib AKP-nin mərkəzini ziyarət etməsi və həmən onun arxasından görüşmə yerinin Təbrizdən Tehrana alınması əslində Azərbaycan Milli Hərəkətinə çox böyük bir zəfər idi, Cumhur İslamiyyə çox böyük bir fəzahət idi, çox böyük bir iftizah idi və çox böyük bir skandal idi və Tehran dövləti göstərdi ki, əmələn Azərbaycan Türk millətinin qarşısında dayanma gücü yoxdur və Azərbaycan Türk millətinin qarşısından qaçdı və bunu da dünya gördü. Məgər Türkiyə devlətindir. Anlamadım ki, niyə bunlar Təbrizdən oturum aldılar Tehrana və ya Rusiya anlamadı mı, Amerika anlamadı mı, dünya anlamadı mı ki, niyə bunlar oturumu Təbrizdən aldılar Tehrana? Bunlar istədilər bir dənə bir özlərinə bir iş görələr, göz alalar, vurdular, gözünü çıxartdılar öz zaviyyələrindən. Tam bir, necə deyirlər, iftizahi siyasi ilə Azərbaycan millətinin qabağında nə qədər xar və rəzil olduqlarını, nə qədər mövzu zəifdə olduqlarını açıqca dünyaya elam etdilər və bu Azərbaycan Milli Hərəkəti üçün çox böyük bir zəfər oldu, çox böyük bir başarı oldu və biz bir daha göstərdik ki, həqiqətən istədiyimiz zaman doğru hərəkətlə, doğru necə deyirlər, taktiklə İran dövlətini dizə çökərtə bilib qarşımızdan dəf eləyə bilirik və belə bir özlərinə bir panik yaşadıb özlərinə qol attıra bilirik. Yəni, Cumhur İslamı bu məsələdə əmələn özünə qol attı. İstəyirdi bizə qol ata, Azərbaycan Türk millətini qol ata, amma bu qolu özünə attı.
Bütün dünya gördü ki, Zərif gəldi Ankara'ya, sonra həmən apar topar oturum Təbriz'den Tehran'a alındı. Dünya anlamadı mı niyə bu oturum bir anda Təbriz'den Tehran'a alındı? Ondan qabaqçı kampaniyaları zaten herkes bunları izleyir. Biz belə fikir eləyək, belə özümüz deyirik, özümüz eşidirik, özümüz çalırıq, özümüz oynayırıq. Əslən elə deyil, heç də elə deyil. Fars opozisyonu da gördü, İran devleti de gördü, bölge devletleri de gördü, Amerika da gördü, Avrupa'da da gördü, hamı bunu gördü. Dolayısıyla mən daha programı uzatmamaq üçün belə deyim ki, bu zəfəri Azərbaycan Türk millətinə təbrik deyirəm, Azərbaycan Milli Hərəkətinə, faallarımıza, təşkilatlarımıza təbrik deyirəm. Bu həqiqətən də bir daha bizim nə qədər doğru bir yol, hərəkətimizin doğru bir yolda olduğunu göstərdi və biz göstərdik ki, hərəkətimiz nə qədər güclüdür, millətimiz nə qədər bu hərəkətin arxasındadır və doğru bir taktiklə həqiqətən də eləyə bilirik ki, düşmənlərimizi dizə çökərdək və dünyaya öz mesajımızı verək. Bugün bu mesaj bu şəkildə verildi. Millətimiz xiyabana çıxmadan belə bu mesajı verdi. Dünya gördü ki, burada bir potansiyel var, burada bir güç var, zərfiyyət var və İran devləti bundan nə qədər qorxur, nə qədər tırsır, nə qədər bunun qarşısından qaçmaya çalışır. Təbiətən çox çəkməyəcəkdir ki, elə bu mesajı millətimiz xiyabanlarda verəcəkdir bu Tehranda oturan faşistlərə, İran dövlətinə və təbiətən düşünürəm ki, millətimizin xiyabanda verəcəyi mesaj və pəyam çox daha fərqli və çox daha əsərli və isabətli olacaqdır. Beləliklə sizi sevgi və saygılarımla salamlayıram. Başqa bir analiz proqramına dək, hələlik.